Salam, dəyərlilər izləyicilər. Bu gün çox ə, üzücü bir video ilə qarşınızdayam. Dünəndən həqiqətən də yatmıram. Yəqin ki, görüntüdən də görürsüz ki, gözlərim şişib. Ə, bəzi dostlarımız artıq bilirlər. Orxan Ənnəli, Orxan Games kanalın hackleyiblər və həqiqətən də yatmamışam. Hər yerə əlimdən gəldiyi qədər hər yerə müraciət etmişəm. Elə bir vaxtda oldu ki, altı bazara düşür və bütün ə e, yerlər işləmir dostlar. Bilirsiniz ki, e, sosial media üzərindən yalnız YouTube-la əlaqə keçmək lazımdır. Bilirsiniz ki, böyük şirkətdir, e, mesajlara çox gec cavab verirlər. Və e, dünənən e, çox pisdir vəziyyət. 7 e, illik əziyyət sizlərin gözünün qarşısında. Bəzi dostlarımız hətta məni izləyərək böyüyüb əsgəriyə gedənlər də oldu. 7 il. Yəni 2017-ci ildən 23 mayda kanalın ilk videosu paylaşılıb və o gündən bu günə kimi orada mənim gözəl xatirələrim var, övladlarımla, ailəmlə, dostlarımla maraqlı paylaşımlarla sizin qarşınızda olmuşam və bu gün həmin kanala girə bilmirəm. Həmin kanalda heç nə paylaşa bilmirəm. Bütün hər bir şey dəyişib, telefon nömrəsini dəyişib, maili dəyişib, qoruyucu maili dəyişib və ümiyyətlə heç bir şey etmək olmur. Deyir ki, belə bir mayla ümumiyyətlə kanal yoxdur. Və YouTube-a müraciət etmişəm, formlar doldurmuşam, Twitter-dən olaşmağa çalışmışam onlara. Türkiyədən olan dostlarımızşı var, onlara da e, demişəm bu barədə köməklik göstərmələrini xahiş etmişəm. Hətta Vural Üzül, bilirsiniz, onun da kanalı belə bir e, saldıriyə uğramışdı. Sonra <coughs> Barış Bora və sərə kimi kanallar bax belə problemlərlə e, rastlaşıblar. Mən də rastlaşdım. Azərbaycanın da iç oyun kanalları olaraq mən də rastlaşdım. Bəlkə də bu bir siqnal idi ki, artıq kanala video qoymalı idim. Yəni hətta mən hesaba girməsə idim və mənə deməsələr ki, kanalda sənin kanalında artıq videolar paylaşılır. Bəzi dostlarımız bilirəm ki, pis oldular. Yəni bəlkə də abunəlikdən də çıxanlar var orada. Ə e, burdan xahiş edirəm ki, abunəlikdən çıxmayın. Bunlar hamısı geri qaydacaq. Allahın köməyi ilə mən özümü inandırmağa çalışıram. Müraciətlər edirəm. E, yəni Photoshop videoları və sairəkin. Bunun necə oldu? Bax, bu barədə danışmaq istəyirəm. Bəzi dostlarımız da bilsin. E, siz də ağah olun, belə səhvlər etməyin. Mən etdim, siz etməyin, dostlar. Bunu ən azından mən sizə deyim. Deməli, dünənləri, dünən yox istənləri gecə çəkilişdə idim. Çəkilişdən gələndən sonra orada olan fotoları e, kompüterə atdım və fotoları açmaq üçün e, Photoshop lazım idi. Məndə Photoshopum qəbul etmədi bunu və mən də YouTube-dan yazdım ki, Photoshop endirim və endirdim Photoshopu, işlərimi gördüm, başımı qoydum, yatdım. Və işləmlər gecə vaxtı olub, gecə e, özü tez yatmışdım həmin günü. Gecə vaxtı artıq kanalımın bütün məlumatlarını çalıblar və o Photoshopu endirmə linki ki var, oradan artıq mənim kompüterimə daxil olub bu insan Kompyuter müddəmməzdim də Mailə, yəni Mailə əldə ələ keçirdim. Və səhər tezəndən saat 1-də durub gördüyüdə ki, yəni səhfəyə girə bilmirəm. Yəni səhfəyə girə bilmirəm çünki hazırlamalıyam. Yeni çəkiliş var. Maraqlı bir çəkiliş etmişəm izləcilərə də hətta bildiriş də etmişdim ki, 5-ci gün video gələcək. Saat 2-də, 1-də belə təxmini. Və təəssürlər olsun ki, indi isə hesabıma girə bilmirəm və elə oldu ki, e, dedim yəqin ki, parol daha yəni səhv etmişəm tezənə yazaram. Nəsə işim çıxdı. Sonra isə Hüseyn məndə dedi ki, video paylaşılıb sənin kanalında. Özü ard-arda 5 dənə video paylaşılıb. Hətta izləyicilərim like də atıblar. Bir dənə Azərbaycanlı yorum yoxdur. Yəqin ki, görürsüz öz özü hackləyib öz elə bir akkauntları ilə yorumlar yazır ki, hər şey yaxşıdır, thank you, təşəkkür edirəm, çox gözəldir, bəyəndim proqramı və insanlar həmin linkə tıklayaraq Onların da geyim ayillərini çalmağa çalışır. E, mən də e, YouTube-la form forum göndərmişəm və sərə kimi. Yəni mənim kanalımın mühafizəsi çox güclüdür. Yəni bunu qeyd etdim ki, bilin. Yəni e, mən kanalıma parol düz yazsam belə yenə girə bilmirdim. Çünki telefona e, onay istirdi və hətta onu belə bağlayıb. Gör necə bir e, hekləmə edib ki, yəni e, qorxum bir dənə oldu ki, videolar silinməsin və burdan əgər o bizə eşidirsə videolar silinməsin. Amma bizim dilimizi inanmıram ki, başa düşsün. O danimarkalıdır səfərənəmsə. Danimarkalıdır, xarici insandır, yəni. Və bu işlərlə artıq gəlirin əldə edir. İnsanların mən belə fikirləşirəm ki, YouTube səhifələrini oğurlayır, vəsaitə kimi videolar paylaşıb və daha çox belə zənginləşir. Bəli, belə-belə şeylər dostlar. Sizdən bir dənə xahişim var ki, bu videoya da like atın, fikirlərinizi yazın dualarınızı əskitməyin, çünki burada mənim 7 illik əziyyətim var və sizlərin də orada videoları var. Sizlərlə mən nə qədər videolar çəkmişdim? PUBG videoları, vlog videoları, uşaqlar ə, sizin gözünüz qabağında ə, o böyüyə-böyüyə o videoları paylaşmışam və mən artıq sizin qarşınızda qocalıram. Yəni bu bir hekayədir. Bu hekayəni dağıdmaq olmaz. Bu hekayəni paramparça etmək olmaz və Allah lənət eləsin sadəcə gəldi mənim qarşıma çıxdı. Bəlkə də ə daha da güclü etməli idim səhfəni, bilmirəm. Mən səhv bıraxdım və bu səhfi siz buraxmayın. İnşallah, əgər belə YouTube-a hər hansı bir yetkili Azərbaycan da varsa, o da köməklik göstərə bilər, amma inanmıram, Azərbaycan da hər hansı bir yetkili köməklik edə bilməyəcək. Türkiyədə hətta biz çalışdım onlarla da danışdım agentdə olmadığıma görə, AdSense üzərindən paylaşımlar etməyə görə bu biraz mənasın daha uzun proses olacaq. Sadəcə istəyim odur ki, videolarım kaldırılmasın, kaldırılmasın və siz də videolar haqqında, videoların kommentlər qismində maraqlı fikirlərinizi bildirin. Nə etmək lazımdır, hansı yolları əlatmaq lazımdır bilənlər varsa da buna köməklik etsin. Amma burdan da xahiş edirəm ki, bax bu Hüseynin kanalına abunə olun. Ola bilər ki, ehtimallar var ki, yani bunu indi dəqiq bir şeydir. Əgər kanalım geri qayıtmasa, artıq videolarımı buradan paylaşacağam. Ona görə də sizdən xahiş edirəm kanala abunə olun, like atın, dəstək olun. Bu günlərdə mənim yanımda olun ki, mən də buna bu problemə güc gəlim və aradan qaldırayım. Hər birinizə təşəkkür edirəm. E, yaxşı ki varsınız. Dəstəklərinizi kommentlərdə gözləyirəm. Çoxlu-çoxlu çoxlu fikirlər yazın. Dəstək verin. Hər birinizi sevirəm və bu arada PUBG Mobile UC-lərinizi də bizdən ala bilərsiniz. 055 218 46 40. Hal-hazırda mən özüm kompüterin qarşısındayam və UC-ləri mən özüm vururam. 055 218 46 40. Özünüzdən məhəbət olun. Gələn videolarda görüşərik.